Birleşmiş Ağlar ve Avropa İttifaqı tamamıyla bu sistemi bloklamaq niyetindedirler. Bəzi banklar bu sistemi koşularlarsa, bu ödəniş sistemini istifadə edirlerse, onlar da məhdudiyyatlı tətbiq olunacak. Problem haradadır? Bu bank sisteminin hansı ziyanları, zərbələri vura bilər? Bəy, təşəkkür edirəm verdiyin suala görə. İlk növbədə nəzərə alaq ki, bu MİR sistemi ümumiyyətlə 2015-ci ildə bildiyiniz kimi məhz Visa və Mastercard'a alternativ olaraq, sadəcə olaraq təkcə Rusiya məkanında işləyə biləcək bir kart idi. Lakin gördüyünüz kimi Rusiya tərəfi mərhələli şəkildə artıq bir neçə ölkələrlə artıq əməkdaşlıq siyasətinə də keçmişlər və bir neçə ölkələrdə o cümlədən qardaş Türkiyədə də bu kart vasitəsilə istənilən ödəniş həyata keçirilə bilirdi və bu, belə deyək də, xidmət göstərilirdi bu MİR sisteminə. Sonuncu, bilirsiniz ki, Amerika Birləşmiş Ştatları Xəzinədarlığının, yəni Maliyyə Nazirliyinin xarici aktivlərə nəzarət idarəsi tərəfindən bəyanat verildi və bu sistemə dəstək verən banklara qarşı sanksiya tətbiq olunacağı ilə bağlı bəyanat verildi. Və bu bəyanatdan sonra şübhəsiz ki, bir çox banklar o cümlədən qardaş Türkiyə bankları da MİR sisteminə xidməti dayandırmış oldu. Bu da təbiidir. Çünki bugünkü müasir dövrdə istənilən banka bu qəbildən olan sanksiyalar tətbiq olunarsa, nəzərə almaq lazımdır ki, bu bəşəriyyət tərəfindən görünməmiş bir sanksiyalar sistemidir. Yəni, bu sanksiya tətbiq olunarsa, həmin bankın uçuruma, belə deyə, iflic olmasına açılabiləcək bir dəhlizdir. Yəni, bu baxımdan əlbəttə ki, maliyyə sektorları, qurumları, o cümlədən banklar bu məsələyə həssas yanaşır və belə deyə, bu sanksiyalara riayət etmək məcburiyyətindədirlər. Fuad Bey, söylediğiniz kimi 2015-ci ildən Rusiya MİR ödəniş sistemini işe salıb və bir sıra ülkeler koşulublar. Az önce Rasim de vurguladı. Artık Özbekistan imtina edib, daha sonra Türkiye imtina elədi. Azerbaycan bəs necə düşünürsünüz? Bu sistemden indiki mərhələdə istifadə eləyə və yaxud da bu sanksiyalardan ehtiyat eləyərək ümumiyyətlə bu istiqamətdə geri çəkilə bilər mi? Yoxsa hesab edirsiniz ki, müəyyən müddətdən sonra bizim de ehtiyacımız ola bilər? Bilirsiniz, ümumiyyətlə, gəlin belə danışaq. Bu çox ziddiyyətli bir məqamdır. Birincisi, nəzərə alaq ki, biz sizinlə Azərbaycanlı olduğumuz üçün ilk növbədə Rusiyada yaşayan soydaşlarımızın, çoxsaylı soydaşlarımızın günü güzaranı bizim üçün daha maraqlıdır. Çünki bugünlərim onların hər hansısa bir iqtisadi cəhətdən və yaxud digər sosial durumlarında çətinlik yaranarsa, bu bizim hər birimizə, bu bizim vətəndaş mövqeyimizə toxunmuş olar, təsir etmiş olar. Əlbəttə ki, bu baxımdan yanaşanda MİR ödəniş sisteminin Azərbaycanda işlənməsi daha yaxşı olardı ki, bizim soydaşlarımızın da işləri hardasa rahat geçir. Ancaq burada bilirsiniz, eyni zamanda yenə də deyirəm, tətbiq olunan beynəlxalq sanksiyalar var. Və bugünlərim Azərbaycan artıq bu dövr ərzində çox tarazlı bir mövqe tutubdur. Özüdəki maliyyə sektorunda xüsusən tarazlı bir mövqe tutub. Bizim banklar hər hansısa bir qırmızı xətti keçmə ehtimallarını maksimal azaldıb. Ümumiyyətlə nəzərə almaq lazımdır ki, müasir maliyyə sistemində çoxsaylı dəhlizlər var. Və bu dəhlizlər vasitəsilə onsuz da əməliyyatlar Amerika Birləşmiş Ştatları ərazisində də aparılır. Yəni, övünməklə bu prosesi sıfıra endirmək mümkün deyil. Bu, yəni, bu proseslər var. Ancaq ki, ümumi makroiqtisadi göstəricilərlə götürəndə, əlbəttə ki, MİR sistemini artıq çöktürüblər. Bu sistem artıq, demək olar ki, işləmir. O ki, qaldı Azərbaycanın mövqeyinə. Bilirsiniz ki, bizim 22 fevral 2022-ci il tarixli Rusiya Federasiyası ilə Azərbaycan arasında müttəfiqlik, qarşılıqlı fəaliyyətin haqqında bizim bir bəyannaməmiz var. Bu bəyannamənin də 28-ci bəndində açıq-aşkar bəyan olunur ki, qarşılıqlı hesablaşmalarda, milli valyutalarla, o cümlədən bank kartlarına birgə xidmət, eyni zamanda ödəniş sistemlərinin uyğunlaşması və əlbəttə ki, paralel ümumi də belə deyək, maliyyə sektorunun qarşılıqlı bank müxbir hesablarının qarşılıqlı fəaliyyətinə dəstək vermək lazımdır, dəstək olunmalıdır.
Ancaq ki, yenə də deyirəm, bu bəyannamənin 28-ci bəndindən sonra şübhəsiz ki, növbəti Amerika Birləşmiş Ştatlarının Maliyyə Nazirliyinin xəbərdarlığı əlbəttə ki, hüquqi müstəvidə son əqd hesab olunduğu üçün düşünürəm Azərbaycan daha ehtiyatlı olmalıdır. Çünki bugünlərim yenə də sözümüzün əvvəlinə qayıdaraq, istənilən bankın bu sanksiyaya məruz qalması onun, yenə də deyirəm, müflüsləşməyə açılan bir dəhliz olacaqdır. Fatma, bu yaxınlarda Mərkəz Bankdan da belə bir açıqlama gəldi ki, MİR ödəniş kartlarının istifadə ilə bağlı qarşı tərəflə müzakirələr aparılır, amma sizin də qeyd elədiyiniz kimi çox ciddi sanksiyalar gəlir, Azərbaycan bank sistemində çox kövrəkdir. Ümumiləşdirsək, sizcə Azərbaycan buna gedəcəkmi? Xeyr, qətiyyətlə getməyəcək. Çünki bilirsiniz, biz bu prosesə gedəsi olsaydıq, düşünürəm ki, 2015-20-ci illər arasında kifayət qədər imkanlarımız vardı ki, biz bu prosesə gedək. Əgər biz bu prosesi o dövrlərdə getməmişik ki, indiki dillərdə daha ehtiyatlı olacağı hesab edirəm və bu müharibə dövründə, münaqişə dövründə, Rusiya ilə Ukrayna münaqişəsi dövründə də ki, aparılan belə deyək, əməliyyatlar, verilən qərarlar, sərəncamlar ona şamil olunur ki, biz bu prosesdə iştirak etməyəcəyik. Fuad bəy, bəs Rusiyanın maliyyə sisteminə tətbiq olunan sanksiyalar, digər tərəfdən də Avropanın sürətli şəkildə Rusiya qazından asılılığı azaltmaq cəhdləri ümumilikdə qışa doğru getdikcə Rusiyada vəziyyəti necə dəyişəcək, ümumi bir böhran proqnozları var? Baxın, burada vəziyyət belədir. Mən bayaq qeyd etdiyim kimi, istənilən sanksiyaların maliyyə alətləri çərçivəsində istənilən qədər də belə fəndləri var. Bugünlərim, əgər MİR sisteminə sanksiya tətbiq olunursa, ödəniş sisteminə, bugünlərim kabeycingivi kartlar deyilən bir anlayış var. Bu, ikili ödəniş sistemini əhatə edən kartlardır və Rusiyada bugünlərim bu sistemə inteqrasiya olunub. Misal üçün, Rusiya bugünlərim Union Pay sisteminə inteqrasiya olunub MİR kartları və bildiyiniz kimi Union Pay də Çinə məxsus ödəniş sistemidir və bu ödəniş sistemi vasitəsilə 180 ölkədə hələlik ki, bu sistem fəaliyyətdədir. Ancaq düşünürəm ki, Çin də öz sanksiyalarını tətbiq etmə məcburiyyətində qalacaq. O ki, qaldı siz dediyiniz kimi qışa doğru bu proseslərdə. Bilirsiniz, biz bilirik ki, sistemli şəkildə Rusiya tarixən çətin bir mövcud bir vəziyyətlərdə yaşama iqtidarındadır. Və bugünlərimdə onu açıq-aşkar nümayiş etdirir. Amma hesab edirəm ki, bu sanksiyalar məhz iqtisadiyyatın belə deyir, sonuna istiqamətlənmiş artıq bir oyundur. Fatih Bey, yekun olarak bilmək istərdik. Türkiyə qarşıda bir sanksiyalar planı var. Yeri gəlmişən Almanya parlamentu nestaqından bir açıqlama da gəldi. Qeyd elədi ki, Türkiyə niyə görə indiyə kimi sanksiyalar tətbiq olmayıb? Bu, Rusiya ilə əlaqədar və sair Liviyada, Suriyada baş verən proseslərlə bağlı. Siz Türkiyə bu sanksiyaları görürsünüzmü? Bu nəticəsi nə ola bilər sizə? Bilirsiniz, o ümumiyyətlə nəzər almaq lazım ki, postpandemiya dövründə bütün dünya iqtisadiyyatı müəyyən bir yorğun dəhlizə daxil olubdur. Ancaq qardaş Türkiyədə bu durum daha fazla çətindir. Nəzərə alsaq ki, lirənin ucuzlaşması, eyni zamanda inflyasiyanın çox yüksək həddə olması, bahalaşma prosesi, əlbəttə ki, düşünürəm ki, məhz bax, bu MİR sistemindən imtinanın özü artıq göstərir ki, Türkiyədə bu məsələləri artıq daha ciddi dəyərləndirir, daha ciddi qiymətləndirir və hesab edirəm ki, mərhələli şəkildə bu sanksiyalara qoşulma məcburiyyətində olacaqdır.